Salam, mətbəximə xoş gəldiniz. Bugün mən Azərbaycan mətbəxinin gözəl plovlarından biri olan baxlalı plovu hazırlayıram və bunu da sizlə bölüşmək istəyirəm. Plovun hazırlanmasının bütün detalları ilə sizə göstərmək istəyirəm. Buyurun, baxın. Artıq düyünü qaynamağa qoymuşam. İndi isə şüydü doğruyuram. Şüydü qalın çubuqlardan ayırdım. Eləcə doğruyuram. Burada 5 dəstə şüyüd var. Şüyüdü doğradım. Kiçik-kiçik düyü də qaynayır. Burada təmizlənib. Eləcə. Düyü bax beləcə. Əlimlə yoxluyuram. Biraz bəkdir. Elə belə də bura əlavə eləyirəm. Paxlanı. Düyü 550 qramdır. Paxla isə 850 qram. Onu da qeyd eləyim. Qarışdırıram və yenidən bir burum qaynamağa qoyuram. Bu isə quyruqdur. İndi bunu doğrayıb qazanın alt hissəsinə yığacağam. Qayla düyünü artıq süzdüm. İndi qazana əlavə edəcəm. İndi hər zaman sizlə bölüşürəm. Soyuducumda, yəni dondurucumda həmişə qaynanmış ət olur. Onu doğramışam, bax beləcə. Bir də quyruğu doğradım. İndi qazanın dibinə yığacağım. Evdə quyruq olanda mən belə sevirəm. Həm də çox dadlı olur. Kim sevirsə quyruğu belə də hazırlaya bilər. Unutdum ki, azca kərə yağı qoymuşdum qazana, əritmişdim. İndi isə quyruğun üzərindən biraz duz səpirəm, çünki duzlamamışdım. İndi də əti yığacağım onun üzərinə. Əti isə duzlayıb istiyotlamışam. Gördüyünüz kimi yığdım. İndi də əti yığıram. Belə. Düyünə əlavə eləyirəm. Bir qat düyü, bir qat şüyüd. İndi isə plovu dəmə qoyum. Plovumuz hazır. Çox gözəl plov dəmləndi. Dəm tökərkən yağ vermədim üzərinə. Üstünə, çünki çox yağlı olar, dibində quyruq var.
çekerken yadınıza salın ki, eğer kanalıma abone değilsiniz, kanalıma abone olun, dostlarınızla, tanışlarınızla kanalımı, videolarımı bölüşün, paylaşın ki kanalım ileri geçsin. Yeni videolarımı izleyebilirsiniz. Evvelceden size çok teşekkür ederim. Göstermek istedim. Ona göre bak, yağ vermedim üzerine. Çünkü bu kadar dibinde yağ var. Böyle bir atalar meseli var. Yemeği pişirer yağ, gelinin üzü olar ağ. Deyse ben plovumun da lezzeti yağdandı. Bakın güzelliğe. Nece kızarıp, hem et hem kuyruk. Dibinde böyle kızarıp. Görürsünüz, gördüğünüz gibi. Kanalımda başka plov növlərini de görebilirsiniz, izleyebilirsiniz. Bir videonun da sonuna geldik. Güzel paxlalı plov hazırdı. Etler de görürsünüz necə kızarıb. Videoda yanmış kimi görsənebilir ama doğrudan da çok güzel kızarıb. Quyruqlardan. Plova yağ əlavə etmedim çünkü çok yağlıydı. Bu ise Lənkəran mətbəxinin ləziz yemeği olan turşu kebabdı. Kanalımda videosu var, izleyebilirsiniz necə hazırladığımı. Çok dadlı, lezzetli olur. Biz paxla plovun yanında turşu kebab, dolma hazırlayırıq. Videonun sonuna kadar izlediğiniz için size çok teşekkür ederim. Sağ olun, sağlıkla kalın. Allah'a emanet olun. Sizi çok sevirəm, değerli izleyicilerim.